Selamun aleyküm. Aziz Müslümanlar, görəsən hansı əməllər Allaha daha sevimlidir? Ayşə radiyallahu anhədən rəvayət olunur ki, Allahın elçisi sallallahu aleyhi ve sellemdən soruşdular, hansı əməllər Allaha daha sevimlidir? O dedi, az da olsa davamlı olan. Həmçinin buyurdu, xudu minəl əməli mə tutiqun, əməllərdən gücünüz çatan qədərini edin. Hədisi Buxar rəvayət etmişdir. Aziz Müslümanlar, bəzən öz üzərimizə həddən artıq çox yük götürüb bir çox əməlləri qısa bir vaxt etmək istəyirik. Halbuki nəfsimizin də bizim üzərimizdə haqqı vardır. Nəfsimizi onu həddən artıq çox əməllərlə yükləyərək həlak etməkdən də çəkinməliyik.